günlük vətən müharibəsinin daha bir şəhidi Quba rayonunun Zərdabi qəsəbəsindən olan Məhəmmədov Musadır. O, ailəsinə Nəzir Niyazla dünyaya gəlmişdi. Uşaqlıqdan hərbini sevən vətənpərvər, cəsur bir uşaq imiş Musa. O, hərbi xidmətə böyük həvəslə gedir, gedərkən də qonşularına deyir ki, Qarabağı alıb gələcəm. Əskərlikdə olarkən ailəsi ondan görüşə gedir. Anası deyir ki, o çox dəyişmişdi, elə bil ki, böyümüşdü. Müharibə ərəfəsində Musa anası ilə danışan zaman özünə şəhid olmağı arzuluyor. Düzdür, şəhidimizin anası gecə gündüz dua edir ki, oğluna heç nə olmasın, heç olmasa qazi olaraq geri dönsün. Biz Quba rayonunun Zərdabi qəsəbəsində onun ailəsini ziyarət edərkən Musanın atası xəstəxanada müalicə aldığı üçün ancaq Musanın anasının onun haqqında xatirələrinə qulaq asa bildik. O, arzusunda olduğu hərbi xidmətdə cəmi 2 ay 18 gün xidmət edə bilir. Ancaq əsrlərə sığmayan bir tarix yazır. Sadəcə öz tanışlarının tanıdığı və onlar arasında xüsusi hörməti olan şəhidimizi indi bütöv Azərbaycan tanıyır. Və bu bayraq altında yaşayan hər kəs ondan qürur duyur. Allah ruhunu şad etsin, şəhid Musa Məhəmmədov. Musa Məhəmmədov ölümündən sonra Müzəffər Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə Kəlbəcərin azad olunmasına görə, igidliyə görə və vətən uğrunda medalları ilə təltif olunub. Mən şəhid Məhəmmədov Musanın anası Məhəmmədova Rübabə Quba rayon Zərdabi qəsəbəsində yaşayıram. Musa 2002-ci ildə iyunun 13-də Quba rayon Zərdabi qəsəbəsində dünyaya gəlmişdi. 2018-ci ildə Bayram Şıxəmirov adına Zərdabi qəsəbəsində məktəbi, orta məktəbə qəbul olmuşdu, girmişdi. 6 il bu məktəbi oxuyandan sonra yaxşı bal toplayıb Quba şəhərində Texniki Təmayüllü Liseyində məktəbinə qəbul olub, 11 illiyini orada oxumuşdu. Musa ilə balacaqdan evin ərkön uşağı olmuşdu. Çox sakit, təbiətcə çox sakit, çox tərbiyəli uşaq idi. Həmişə də onun balacaqdan hərbi həvəsi var idi, hərbiçi olacağım deyirdi. Hələ balacaqdan ancaq hərbi kinolarına baxmağı daha çox sevərdi. Hərbi oyunları oynamağı daha çox sevərdi. Həmişə balaca vaxtı bacıla qardaş oturub söhbət eləyəndə bacısı deyərdi ki, mama ermənilər gəlib birdən bizə də vursa, nə edəcəyik? Musa onu qucaqlayıb deyərdi ki, qaqaşı böyüyəndə gedib ermənilərdən torpağı xilas edəcək, onları öldürəcək, qorxma günə. Yəni, balacaqdan bunun arzusu ancaq hərbiyə, ancaq hərbi vətənimizi keşiyində deyək, əskəriyə getmək daha çox istəyir ki, tez böyüsün, tez əskəriyə getsin. Həmişə deyərdik, yəni, mənə vayenli paltarlar al ginən. Əskər getməmişdən qabaq da vayenli paltar gətirdirdi mənə. Onu giyinib, çıxıb bayrədə oynadı, baxın, mənə hərbi paltar necə yaraşır. Başqa bir uşaq idi. Təbiəti çox sakit, evin ərkön uşağı idi. Çətinliklə, yəni onun yəni dünyaya gəlməsi bizə Nəzir Niyazla nəsib olmuşdu. Özünə çox hörmət qazanan uşaq idi, dostun canından keçən uşaq idi. 7-də oxuyanda onun sinifində oxuyan bir uşaq sirkona başına vurmuşdu, başı qan axmışdı bunu. Bütün müəllim kollektivə yığılıb bunun hayında qalıb ki, axı bu nə vəziyyətdir? O yanında olan uşaqların üstə qışqırır ki, niyə gedib xəbər vermişsiniz ki, kollektivdir də uşaq dostluq olub aramızda. Durub müəllimə deyir ki, müəllim heç nə yoxdur. Müəllimlər deyir ki, bunun deyir, qanı gedir, deyir, amma durur deyir ki, məndə heç nə yoxdur. Yəni dostu aramızda olub, onu satmır, dostunu satmır. Yəni dost üçün canına keçən bir övlad idi. İyulun 13-də onu hərbi hissəyə çağırmışlar. Hərbi ki, 15 bu karantinə görə hərbiyə çağırmaq gecikdi. Hər gün gedirdi vayinkomata, ona nömrə vermişlər, zəng edirdi ki, niyə mənə aparmırsınız, niyə mənə aparmırsınız? Deyirlər ki, vaxtı çatanda aparacaq. Sonra o hələ bilmiş ki, biz onu saxlatdırmışıq, ona görə tez-tez gedirdi. Ki, yox, mən gedəcəm.
İyilin 13-ü hərbisiyə yola düşdü. Gedəndə burada qonşular çıxıb onu yola salanda qayıdıb bir zarafatca deyir ki, məhəllədə kişi qalmadı, mən gedirəm Qarabağ almağa. Onlar deyir ki, ay Musa, bu nə söz sən deyirsən, deyir, baxarsız mən torpaqla azad edib gələcəm. İndi də qonşular deyir ki, kəş Musa sən o torpaqla alıb qayıdaydın, belə şəhid gəlməzdin. Təbii çox zarafatçıl, heç kəsin də xətrinə dəyməzdi, özündən böyüklər həmişə hörmət eləyərdi. Onu mən ən çox istəyərdim ki, məktəb oxusun. Onun ən çox mənə həvəsim idi, o instituta qəbul olsun. Amma o hələ bir ki, instituta qəbul ola bilmədi. Birinci qrup üzrə qəbul olmuşdu, illik 1600 idi. Ona bizim imkanımız olmadı onu oxutdurmağa. Bir gün xaçımıza gedirdi, gördüm yaxşı bal toplayan uşaqların şəklini vurublar. Dedim, ay bala, deyirəm, bu övladda analar bəxtəvər deyib, daha sevinirlər ki, övladda yaxşı bal toplayıb instituta girib. Dedi, ana, nə bilirsən ki, onlar səhər oxuyub nə olacaq? Belə bir zarafat da gəlir ki, hər oxuyandan molla pənah olur bəyə. Gör, mən sənin başını necə uca eləyəcəm. Amma o mənim başımı belə uca elədi. Özü görmədi. Həmişə istəyərdi ki, həyatda hər şeydə birinci olsun. Hər şeydə bu fərqlənsin, hamıdan birinci bu olsun. Nəm hansısa bir işi bu birinci eləsin. Və belə şeylərdə çox özün qabağı verən uşaq idi. Orada desək ki, ölüm var, amma orada o şans qazanacaqsa, yenə özün qabağı verərdi. Əskər gitməmişdən bir ay qabaq burada futbol oynayıb uşaqlarla. Bunun ayağına armatur batıb. Armatur bunun ucu geyib sümüyünə dirənib, amma o orada məğlub olub deyə, o birinci olmaq üçün tezdən ayağında armaturla o oyunu udub. Ondan sonra gəldi evdə nə qədər bunun ayağı şişdi, nə vəziyyətə qaldı. Dedi ki, bu ayağını da verilir, getmə də, gəl sən 3 ay dalataq. Ana dedi, sən nə danışsan, məni 3 ayda gecikdirirsən, dedi, qoy mən gedim, deyir, mən tələsirəm getmək, sən mən saxlatdırmaq istəyirsən. Biz evdə həminən bacı can, ana can, ata can, belə danışardı, qonşularla danışanda can, baş üstə. Onu bir dəfə bir acı sözünü biz eşitmədik ki, bugünkü gündə bəlkə o acı sözünü yadımıza sala biz. Nəsə unutaq onu, nəsə bir də belə bez axı. Deyirəm, Musa, kəş sən həyatda bir acı sözü eşitlədim, o sözü xatırlayıb, bir ki, sənin yoxluğunla barışırdım. Yoxdur da, ancaq can, ama qurban olum sizə, sözü bu idi. Əskəydə olanda biz ayın 20-si onun yanına gitmişdik. Bu birinci Gəncə İnsayli hərbi hissəsində idi. Biz onun yanına getdik, deyirdim ama gəlin, gəlin, hələ bir ki, ürəyinə damışdı ki, son görüşümüz olacaq. Neysə, sonra zəng gəldik, ama bacını da gətirirəm, ama hamımız gəlinə, hamımızı görmək istəyirəm. Neysə, getdik, əskərliyə getdik, orada oturdu. Özə bu əskərliyə gedib, bu hələ bir çox böyümüşdü, boyatmışdı, biraz da belə çevirmişdi, biraz zarafat edirdi, ay Musa, kökəlmişsən, boyatmışsan. Hə, dedim ama əskərliyə düşüb də mənə. Mən onu tələs edim ki, əskərliyə gəlim də. Orada bizə dedi ki, mama, ayın 27-si müharibə başlayacaq. Əllə də bu dağları göstərdi ki, babama o Mər dağı var, deyib, o postalı acıq ermənidədir. Müharibə oradan başlayacaq, oradan götürəcək. Mən ona dedim ki, sən bax getməyə, mən bilirdim ki, özün qabağa atacaq. Dedi, yox mama, biz getmə, mən getmə, o getmə, bəs kim getməlidir ki? Neysə, sonra qatil dedi ki, mama, məndən narahat olma gidən, mən onsuz da hər şeyi də uduram, qalib gəlirəm, heç vaxt uduzmuram. Belə bir zarafat dedi bizlə. Onu video yazılar var idi, baxım, çıxardım. Orada dedi ki, mama, baxarsan, bu səfər biz qalib gələcək. Mən dedim, getmə, dedim, mama, əgər bu səfər biz qalib gəlməsək, erməninin fikirləri, düşmənin fikirləri Gəncəni, Tacı Bakında vurmaq var. Mən o hardan onu bilirdisə hərbidə, o sözü bizə dedi. O Gəncə vurulanda bizdir ki, bulağı Musa bizə demişdi. Bu səfər dedi, amma bu son olacaq, amma bu səfər biz qalib gələcək, baxarsan. 2 ay 18 gün əskəri idi şəhid olan gün. Biz oradan gələndən 10 gün sonra şəhid gəldi. Komandirlərin dediyindən, ayın 26-sı axşamı Musa çıxıb, təqim komandiri, bölgü komandiri çıxıb, o dolarına çıxıb. Komandiri ona deyib ki, sən getmə gindən də təzə əskərsən, bizi orada mühasirə sala bilərsən də getmə. Deyib, yox komandiri, siz gedirsiniz, mən də gedirəm.
alnımıza ne yazılsa onu görəcək. Onlar Ömər postu tərəfə gediblər ki, Ömər dağın postuna ermənilər almağı. Gidib bir dəfə oranı alanda, komandirin dediyin deyirəm yəni, alanda onlar orada mühasirə düşüblər. Orada iki şəhid, iki yaralı veriblər. Çıxıblar mühasirədən. Bir dəfə alıblar Ömər postunu, tezdən ikinci və yenə erməni götürüb onları. Axı, neysə ikinci və gedəndə götürüblər o postu. Bu postu alıb qaydanda, 5 gün müharibədə olub, döyüşdə olublar da onlar. Qaydanda ki, gəlib eyni başdan dəyişsinlər, su içində idilər, acı suz idilər. Qaydıb gəlib oturublar, deyir, aşağı zəng elədik ki, aşağıdan bizə yeməklə bizə paşpaltar gətir. Onda deyir, sınariyyət düşdü, deyir. Sınariyyət düşəndə şəhid oldu. Bunun öz kiziri var idi Gəncədən, Məmmədli Kərim. O deyir, belə baxdı ki, Musa yoxdur. Özün atdı ki, həmin o sınaya düşən yeri ki, Musa üçün baxsın. İkinci sınaya gələndə o da şəhid oldu. Ondan bir gün qabaq mən yuxu görmüşdüm. Aynı 26-sı axşam mənə zəng eləmişdi Musa. Gördüm, səslər gəlir, topların səsi gəlir, güllə səsi gəlir. Dedim, Musa, müharibədəsən sən. Dedi, yox, amma mən arxadayım, narahatım, akopdayım. Dedim, Musa, bu səs yaxından gəlir. Dedim, amma külək səsidir, narahat olma gidən məndən. Sonra bir zarafat da dedi ki, ay mama, kaş elə dedi, şəhid olaq, başqaca ölməyək. Dedim, sənə danışsam, Musa, ben düzün deyirəm mamaya, sənə qurban olum, atam. Sən yaxındasan, yox mama, dedi, uzaqdayım. Geç saat 12-də bir zəng elədi. Gördüm, səs lap dəyərindən gəlir, çətin gəlir. Dedim, kimdir? Dedi, ay mama, mənəm də Musa, tanımadı onun səsimi. Gördüm, ay Musa, bu nə səslərdir gəlir? Dedim, mama, narahat olma, biz daldayıq, biz də mənə narahat olma yine. Ondan sonra da zəng gəlmədi. Ayın biri günü axşamı idi. Gecə yatdım, narahat idim. Belə çox narahat idim. Elə bilir ki, bilirdim ki, bu uşağa nəsə olacaq. Gecə gündüz ərimi dua açıb Allaha dua edirdim ki, nə olursa olsun üstümə qazi gəlsə, amma şəhid gəlməsin. Onun yoxluğuna dözə bilmərəm. Gecə yatdım, yuxuda gördüm ki, Musa olan yerdəyik, biz ki getmişdi, belə dağlardı. Həmin o yerdə qağaylar gəzir. O qədər qağayı var, gəlir üstümə. Amma belə bir ara yerdən keçdiyi bir dar yerdə. Orada bir qağayının qolu sınıb, qanadı sınıb qalmışdı. Alıb onu sakitcə qırağa qoyub, aradan əyilib keçdik. Durdum yuxudan, dedim ki, yağım Musa yaralanıb. Durdum, getdim mamam gilə, yaxındı bizə. Dedim, mama, bu gecə yuxuda mən yaxşı yuxu görməmişəm ki, sən Musa yaralanıb. Heç üstündən yarım saat keçmədi, xəbər gəldi ki, bəs oğlunuz yaralanıb, gətirildi. Deməm, şəhid olub, bizdən yaralı kimi xəbəri verildi. Şəhid anası kimi qazilərimizə Allah can sağlığı versin. Onlar sağlamlığına qovuşsunlar. Çünki onlar da diri şəhiddilər. Onlar da biz, yəni, bağlarımız şəhid olub. Amma onlar da diri-diri ağrı çəkirlər. Allah onların da səbir versin. Allah onların da sağlamlıqla qovuşdursun. Şəhid anlarına onu demək istəyirəm ki, ağır da olsa, çətin də olsa, bir dənə fəxri var ki, şəhiddir, vətən uğrunda gedib. Allah bütün şəhiddən ruhun şad eləsin, məqamını uca eləsin. Mən buradan Musa Toğananın Əzgivi kəndinin en saylı hərbi hissəsində olub. Oradan onun komandirlərinə, bölük komandirlərinə, onun zamparətli mavinlə zamparətlərə təşəkkür edirəm ki, nə barədə? Düzdür, birinci hörməti mənim balam qazanıb. Amma yenə də sağ olsunlar ki, bugünkü gündə tək qoymurlar, hər bayramda gəlirlər, yad edirlər. Deyirlər, Musa özü o hörməti qazanır. Düz 2 ayın 18 gün əsgər olmağına baxmayaraq, o özünün hörməti qazanmışdı. Amma onlar da sağ olsun ki, hər bayramda, hər vaxt yad edirlər. Orada təşəkkür edirəm ki, bugünkü gündə bizim bağlarımızı yaddan çıxartmırlar. Sağ olsunlar.